Sen bize zibile salma istiyorsan ha. Kaset hanı. Hanı kaset. Bu günleri atama göre görmüşsün. Hanı kaset. Onun torpaq sahələrini mütləq əldə etməliyik. Mən bilən orada da problem çıxmamalıdır. İndi mənə diqqətlə qulaq as. Mən də bu gün nə deyirəm, sən boğazından keçib yeri. Bəlkə başqa vaxt da qalsın. Yavaş.